other, five other, cabinet ministers. Ə, yəni cavab D variantı. Hazırdan əvvəl five cəm isim gəldiyi üçün minister isə cəmdadır. Deməli, ilk olaraq 21-də qaydayla baxaq olsaq, nədim? Baxaq. Birincisi, whole yox, the whole istifadə edərdik, həm də ki, ondan sonra tək isim gələrdi, amma burada ümumiyyətlə isim yoxdur. Yəni whole tərcümə ilə düz gəlməyəcək. Ə, sonra ə, e ikinci tərəfə baxın. Make xəbər cəmidədir. Məsələn z azr olsaydı mix olardı. Ona görə də variantda çıxacaq. Ümumiyyətlə tərcüməyə baxaq. İspan bazarında belə deyək. Deməli, rəssamların çoxu ö, müxtəlif, hətta sonra rəssamlar İspaniyada yəni rəssamlar çoxlu müxtəlif materiallarla işləyirlər. Deməli bəziləri deyir, toxucu dəzgahlarında parça toxuyurlar. Digərləri isə ya ö, doluşçuluq, deməli sümükdən doluşçuluq və ya nəsə oyma bir əşyalar nə qaşlan, yəni əşyalar düzəldilər. Yəni ümumiyyətlə İspaniyada olan bütün rəssamlarda nə müşahidə ki, bəziləri belə eləyir, digərləri belə. Yəni ona görə sam və azər işlədəcəyik. Məsələn, B variantı əksəriyyəti belə eləyir, yarısı belə eləyir, düz gəlməyəcək, çünki yarısı belə, digər yarısı belə desəydi, onda düz olardı tərcümə ilə cavab olacaq E variant. 22-də all nations bütün millətlərdən danışır. <coughs> Baxın nə deyir? E, deməli deyir bu doğrudur ki biz, yəni bütün millətlər, e, deməli, hər və təciminəsədirsə idirsə yaşayırıq, yəni bizim dinimizdə çeyn-çeynə çiğn yaşayırıq, daha doğru olar <coughs> ki bütün millətlər biz, yəni <coughs> sorry, bütün millətlər olaraq e, çeyn-çeynə çiğn yaşayırıq. Deməli e, Xəzər dənizindən qərbi e, Aralıq dənizinin qərb e, sahillərinə qədər. E, yəni Bütün millətlər dediyinə görə, burada iç hazır yox, eşədə bilmərik çünki iç hazır 2 dənədir. Eləcə də one an hazır olmaz. Bütün millətlər bir-biri ilə, çiyinci ilə yaşayır. 2-dən çox olduğu üçün one an hazır istədəcək. Cavab E variantı. 23 yana tərcümə ilə rahat tapdığı deyir. Bəzi insanlar, e, deməli, depressiyada olan bəzi insanlar, e, deməli, ya özlərinə zərər verməyi, e, ya özlərinə ya da başqalarına zərər vermək haqqında düşüncələri ola bilər, ya da ki, hətta deyir onlar özlərini öldürmək ibarətə düşünə bilərlər çünki depressiyadadırlar düzdür? Depressiyada olan adam yəni ilk olaraq özünə zərər verər. Ona görə killing themselves istifadə edəcək çünki e, deməli people cümlədə A və ya C variantı burada hər hansı bir say olmadığı üçün zəhər istifadə edə bilməyəcək, ümumiyyətdə danışır. Məndə də deymişik ki, zərərliyi istətməyəcək. Hurting themselves or, or hurting others yəni başqalarına zərər vermək cavab olacaq, deməli C variantı. Ayrimləkən yani, əsasən tərcüməyə əsas idi. Deməli nə deyir? Dünyanın ən kasıb insanının internet əlaqəsi ilə təmin edilməsinin mahiyyəti şübhə altındadır. Yəni də de, bəziləri deyir, gəldik ki, yəni, ki, ən kasıb insana internetlə təmin etməyin mahiyyətini ə, şübhə altındadır. Çünki də de, bəziləri deyir ki, bu, yəni kasıb insanın belə internetə təmin olunması onu kasıblıqdan çıxara bilər. Yəni ə, ona kömək ediblər mənasında bu kasıblıqdan onu dərtdib çıxara bilər ə digərləri isə ə, təsirin marjinal olduğunu deyirlər. Yəni yenə bəziləri belə deyir, digərləri belə deyir. Sam və azırs işlədəcək. Cavab D variantı. Tərcümə ilə qaydayla da məsələn E variantının çıxardığı it says olardı, tutalım. Ə, və ya azırs işlədə bilməz deyorda, yoxdur da sayı yoxdur. Əcədə məsələn the whole düzgün gəlməyəcək. the whole say deyə bilmərik. Cavab D variantı idi. Bəziləri belə deyir, digərləri azırs belə fikirləşir. Ə e, deməli burada da yenə e, tərcümə əsaslı olacaq. Niyə? Tərcümədə mübtətər mə məsələn, naizeri A variantını çıxıram çünki naizer or yox nor olardı. Donordan sonraki ordan söhbət gedir. Ona görə e, A-nı çıxardıq. Either or not or hər ikisi düz gələr. Amma e, ikinci tərəfdə baxın. Deyir ki, heç vaxt e, aksiyan haqqında düşünmək və ya plan plan qurmaq üçün e, erkən deyil ya donor kimi ya da istehsalçı kimi və ya hər ikisi. Yəni deyir, ya o, ya bu, ya da hər ikisin olmalısan. Either or birinci tərəf ya ya da qoşa bağlayıcıdır o heç or boss, ya da hər ikisi, yəni boss a donor and a consumer. Deyib onu bir də təkrarlamayıb. Cavab B.